2014-2015-ci illərdə yaxın şərqdəki savaşa aldadılaraq qatılan vətəndaşların qarşısını almaq üçün o zaman bir sıra sərt hüquqi siyasət tədbirləri görülmüşdü. Cinayət məcəlləsində terror birləşmələrinin tərkibində iştirak edənlərin cəzalandırılması, vətəndaşlıqdan və ölkədən çıxarılma, eləcə də Azərbaycanlıları ələ almağa çalışan casus qruplarına qarşı əks təbliğat tədbirləri gücləndirilmişdi. Təəssüf ki, o zaman 9-a yaxın vətəndaşın Suriyada terror qruplaşmalarına qatıldığı 300-ün həyatını itirdiyi, 200-ə yaxın şəxsin həbs edildiyi, 200-ə qədərinin isə vətəndaşlıqdan çıxarıldığı rəsmi bəyan edilmişdi. 2 həftə öncə Dövlət Təhlükəsizlik Xidmətinin rəhbəri hörmətli Əli Nağıyevin İraq və Suriyada qanunsuz hərbi əməliyyatlara qatılan 366 şəxsin, onların ailə üzvlərinin ölkəmizə qaytarıldığını bildirməsi xarici silahlı qruplara qoşulanların mühüm milli təhlükəsizlik problemi olduğunu göstərir. Vətən müharibəsindən 5 il əvvəl bu qədər gəncin sıralarımızdan getməsi razılaşın ki, böyük itki idi. İndi Rusiya-Ukrayna savaşı növbətən muzlu ixracına təkan verib. Hər iki dövlətin rəhbərliyi açıq şəkildə beynəxalq könüllülər leqionunu onlara qoşulmağa çağırır. Mötəbər media və Telegram kanallarında minlərlə muzlunun müxtəlif məqsədlər və bayraqlar altında gəlib orada döyüşdüyünü görürük. Bəllidir ki, Ukraynada yaşayan lakin vətəndaşlarımız olan insanlar savaşa qatılır və qarşı süngərdən bir-bir natəş açırlar. Dəqiq saylar bəlli deyil, lakin Suriyada cihad ideyası ilə müqəddəsliyə can atanlar indi Ukraynıda din yox, müxtəlif vədlər. Hissən dailliq 1000, 3000 dollar musuda görə silahlı qruplara qoşulurlar. Təəssüf ki, bir sıra yerli partiyalar vətəndaşların müharibəyə qatılmasını təşviq eləyir. Çünki Ukraynaya hərbi dəstək siyasi xal qazandırır. Hal bu ki, bir müddət əvvəl Goranboya gətirilib dəfn edilən Elnur Həsənovun itkisini tək ailəsi yaşadı. Əgər biz seyirçi qalsaq, sabah övladlarımızdan legioner tabor düzəldəcəklər. Çoxlarınız əlində silah mən Azərbaycanlıyam deyib Ukraynaya və Rusiya rəhbərlərini ittiham edən kadrları görmüsünüz. Heç şübhəsiz, dövlətimizi müharibəyə çəkmək istəyənlər bu muzlu əməliyyatını bizim hərbi cəhətdən neytral, siyasi baxımdan barış kursumuza qarşı istifadə edirlər. Ölkəmizi ikinci Qarabağ savaşına xarici dən döyüşçü gətirməkdə iştirak edənlər indi kütləvi muzlu ixracına yaşıl işıq yandırıblar. Beynəlxalq hüquq iflası uğrayıb və Wagner tipli hərbi təşkilatlar milli ordulardan önə keçib. Əmək miqrantlarını hərbi miqrasiya əvəzliyib biz heç nə etmək desək, onlar gedib rəsmi dövlət orducuna qoşulur. Cinayətkar deyillər. Bu yanaşma seçilsə, onda təhlükəli bir prosesə yardımcı olarıq. Onların ölkəmizə gətirəcəyi təhlükəli düşüncə Amerika məktəblərindəki qırğınlar üçün mübt zəmin yaradır.